Lənkəran rayonunda 9533 hektar torpaq sahəsi 3 suvarma mənbəyindən alınan su ilə suvarılır. Xambulan çay su anbarı, Lənkəran çay və su tutarlar. Suvarma suyuna olan tələbatın böyük hissəsini ümumi tutumu 52 milyon kubmetr olan Xambulan çay su anbarı ödəyir. Su anbarında hazırda 42 milyon kubmetr su ehtiyatı var və suvarma mövsümünə qədər anbarın tam doldurulması nəzərdə tutulub. Suvarma işlərinin itkisiz aparılması üçün bu il 40 kilometr uzunluğunda olan beton üzlüklü kanalların təmir işləri aparılıb, lildən təmizləmə işləri görülüb. Keçən ildə 286 min kubmetr həcmində torpa qazma işləri görülmüş, 234 min kubmetr həcmində isə hamarlama işləri görülmüşdür. Bu ilin yanvar-fevral ayları ərzində Lənkəran rayonu kanal və kollektorlarında 39 min kubmetr qazma işləri aparılmış və 31 min kubmetr həcmində hamarlama işləri həyata keçirilmişdir. Xambulan çay su anbarından təkcə Lənkəranın yox, Astara rayonunun da ərazisinin bir hissəsi suvarılır. Həmçinin hər iki rayonun müəyyən içməli su təminatı da Xambulan çay vasitəsilə həyata keçirilir. Yaşayış məntəqələrinə bəzi hallarda təhlükə yaradan çayların qarşısını almaq üçün həmin ərazilərdə məcra təmizləmə işləri və sahil bərkitmə işləri görülür. Bu maksadla 66 min kubmetr həcmində lildən təmizləmə işləri görülmüşdür. Bundan başqa bir sıra ərazilərdə, çaylarda daşqınla selə qarşı mübarizə tədbirləri üçün betondan sahil bərkitmə işləri görülür. Belə ki, keçən illərin sonunda Ulum çayında, Səfaradi kəndi ərazisində 517 metr, paqon metr uzunluğunda sahil bərkitmə işi təhvil verilmiş və idarəmizin balansına daxil olunmuşdur. Qeyd edək ki, yuxarı Xambulançay Hidroqovşağı İstismar İdarəsi tərəfindən bu il əkin sahələrinin suvarılması zamanı hər hansı problemin yaranmaması üçün hazırlıq işləri yekunlaşmaq üzrədir.